Salam, hər birinizi xoş gördük və son günlər sosial şəbəkələrdə İçəri şəhərindən baş verən hadisələr ətrafında insanların, vətəndaşlarımızın, Azərbaycan tarixini sevən, mədəniyyətini sevən adamların həyəcanını mən də duydum və hesab elədim ki, bununla bağlı bir-iki fikrimi mən də bildirim. Açığı, bir neçə gün mən gözlədim və gözləməyimin indi səbəbini söyləyəcəm sizə. Çox böyük bir məsələ bugün fakt kimi qarşımızda durur. Dünən ölkənin birinci xanımı, birinci vitse-prezident Mehriban xanım hadisə yerinə getdi və öz mövqeyini qoydu. Orada çox böyük bir məqam səsləndi, böyük bir fikir səsləndi. Hesab edilən bu fikir mətbuat üçün də, məmurlar üçün də ciddi bir mesajdır. Həmçinin özəl sektorda çalışanlar üçün. Hadisə baş verib və yaxud da yayılıb, rəsmi şəxslərdən heç kim bu barədə heç nə danışmır. Hansı bir foto paylaşılıb, hamı o fotonun yerini axtarır. Əslində, sonra məlum olacaq ki, bu başqa bir fotodan gedir söhbət, orada tamam başqa bir iş aparılır və s. və ilə axır. Birincisi, mənim fikrim nədir? Dövlət qurumu olaraq və publik şəxs kimi buna haqqı var. İmtihan mərkəzindən ən azı nümunə götürmək olar. Yəni, hər hansısa bir hadisə sosial şəbəkədə artıq yayınlandısa, fikir bildirildisə, insanlar bundan bağlı narahatlıq keçirdisə, dərhal reaksiya vermək lazımdır. Hətta mən deyərdim, dərhal yox. Əgər bu qoruqdursa və qoruqdur və UNESCO tərəfindən də qorunur, ölkə rəhbərliyi tərəfindən göz bəbəyi kimi qorunur, burada hər hansısa bir addım atılanda əvvəlcədən mətbuatı yığıb məlumatlandırmaq olardı. Niyə jurnalist gedib hadisə artıq baş verəndən sonra, yayılandan sonra, insanlar həyəcan keçirəndən sonra jurnalist gedib oranın sözçüsü ilə tapmalıdır, sözçüsü vaxt ayırıb danışmalıdır. Bütün bunlar əvvəlcədən eləmək olardı. PR işi düzgün qurulsaydı. İkinci məsələ, özəl sektor. Yəni, orada özəl işlər görən insanlardan gelir söhbət. Çox gözəl biznes edirsiniz. Buna bağlı mən fikir söyləmirəm. İndi necə edirsiniz, o başqa bir məsələdir. Amma hər halda, tutaq ki, layihəndə dəyişiklik edirsiniz, nəsə yenilik eləmək istəyirsiniz. Bununla bağlı, bilirsiniz ki, bura həssas yerdir. Lab həssas yer olmasın. İstənilən bir yerdə bir tikinti aparlarsa, bir dəyişimi aparlarsa, bununla bağlı bir mətbuata çıxın. Mətbuata çıxmaq istəmirsinizsə, sosial şəbəkələr var, bir məlumatlar yayın, müraciətlər edin və məramınızı bildirin, kağızda da göstərin, şəkilləri göstərin və insanlar əvvəlcədən xəbər tutsunlar. İki gün insanlar informasiya ala bilmirdilər və bundan sui-istifadə olunub, təbii ki, şayə də yayılacaqdı, başqa cür də yozulacaqdı, amma yazanların böyük əksəriyyətinin içində ciddi həyəcan, narahatlıq duyulurdu və ora gedən adamların, oradan video reportaj edən adamların mən həyəcanlı səsini, ürək yanğısını hiss elədim. Bu məni çox sevindirir. Tariximizə sahib çıxmaq, tariximizə yiyə durmaq işində bax, öndə olan, status yazan, həyəcan təbili vuran, ora gedən şəxslərə şəxsən minnətdarlığımı bildirirəm.
və yaxşı ki siz varsınız. Çünki siz məhz siz bu şeydə kömək edirsiniz cəmiyyətimizə də, dövlətimizə də, ölkə başçısına da. İkinci vacib bir məsələ sosial şəbəkələrdə çox ciddi müzakirə predmetlərindən biridir. Məhz İçəri şəhərlə bağlı tarixi abidələrdə kommersiya müəssisələrinin yerləşdirilməsi. Mən bilirsiniz ki, ixtisasım imkan verir ki, bu barədə daha tutarlı bir fikirlər söyləyim. Ola bilər söylədiyim fikirlər sizi qan eləməsin, amma mən düşüncəm belədir. İçəri şəhər ölü şəhər deyil. Əgər bu Misir ehramları kimi və yaxud da nümunə göstərdiyiniz sosial şəbəkələrdə atılmış qədim bir qobustan kimi deyək, yaşayış məskəni olmayan yer olsaydı və orada hər hansısa bir kommersiya məqsədli nəsə bir şey yaradılsaydı, mübahisə eləmək olardı, narazılıq da eləmək olardı. İçəri şəhər canlı bir yerdir. İçəri şəhərdə insanlar yaşayır, turistlər gəlir. Turistləri ora gətirib, yəni o qədər məsafəni boş-boşuna gəzdirmək olmaz. Təbii ki, onlar mətbəxlə də tanış olmalıdırlar, suvenir satışları ilə də tanış olmalıdırlar. Hətta mən deyərdim ki, orada yarmarkalar, digər həm ölkəyə valyuta gətirə biləcək, həm də təbliğat işi görə biləcək işlər görülməlidir. Amma bu o demək deyil ki, bütün bunlar İçəri şəhərin görünüşünü dəyişməlidir və yaxud da görünüşünə mane olmalıdır, səbt çəkməlidir. Yəni, bunun hər bir şeyin həddi var. Bilmirik, gedək öyrənək. Dünyada bir çox buna oxşar nümunələr var və gedib çox rahatlıqla öyrənə bilərdik. Artıq bir çox şeydə gecilmişik. Barı bundan sonra, yəni səhvlər buraxmayaraq, əslində, buraxmayaq. Əslində, sosial şəbəkədə olan insanların da həyəcanı məhz budur ki, bundan sonra səhv buraxmayaq. Digər vacib bir məsələ, biz İçəri şəhərin tarixi ilə bağlı çox ciddi informasiya, belə deyək, yayğınlığındayıq. Hələ də bir çox mənbələrdə, tutaq ki, ilə Qız Qalası 12-ci əsrin abidəsi adlanır. Halbuki, Sara xanım Aşurbəyli, Davud Axundov kimi bizim böyük tədqiqatçılarımız bunun belə olmadığını deyiblər. Çox qəribədir. Bir lövhədə, Mədəniyyət Nazirliyinin vurduğu lövhədə yazılır ki, abidə hansı dövrə aiddir? Başqa bir lövhədə yanında yazılır 12-ci əsrə aiddir. Eyni ilə orada yer adları ilə bağlı. Xüsusən də kərvansarı adları ilə bağlı. Sovet dövrü və yaxud da Rus dövrü, işğalı dövrü, ruslaşdırılmış, dəyişdirilmiş adlar yerinə qaytarılmalıdır. Bu məsələlərdə çox diqqətli olmalıyıq. Mən dəfələrlə şahid olmuşam İçəri şəhərdə gidlərin turistlərlə danışığına. Çox kasad informasiya, ötəri, bilmirəm hansı mənbədən götürülür, bir çox hallarda yanlış informasiya verilir. Bu özü də həyəcan siqnalı olmalıdır. Xüsusi təşəkkürüm var ölkənin birinci xanımına. Təbii, cənab prezidentin İçəri şəhərlə bağlı xüsusi diqqətini biz hər zaman görmüşük. Bəli, müəyyən bir dövr oldu ki, orada diqqətsizlik ucubatından çox şeylər baş verdi. Onda ölkənin başı çox başqa işlərə qarışmışdı. Özümüz yaxşı bilirik. Və bundan istifadə edən fürsətçilər oldu. Amma indi belə deyil və belə də olmamalıdır. Bunu Mehriban xanım da xüsusi olaraq qeyd elədi və hətta mən deyərdim ki, altından bir qırmızı xətlə keçdi ki, tarixi abidələrlə bağlı çox həssas olmalıyıq. Və buradakı sakinlərlə bağlı, Söhbət İçəri şəhərin sakinləri ilə bağlı çox həssas olmalıyıq.
Gəlin görək, dövlət qurumları və yaxud da özəl şirkətlər bu həssaslığı göstərirmi? Yəni, vacib idimi ki, bu məsələ bu qədər şişsin, ictimai narahatlıq törətsin və ölkənin birinci xanımı kifayət qədər, bilirsiniz ki, iş qrafiqi gərgin, özü ora gəlsin və məsələyə aydınlıq gətirsin. Bunu əvvəlcədən qabaqlayıcı bir tədbir kimi izah eləmək, ictimaiyyətin bir rəyini almaq çətin idimi? Məncə yox. Bizim dövlət qurumları, özəl sektor, ictimaiyyətlə işini yenidən qurmalıdır. Sosial şəbəkələr vasitəsilə, mətbuat vasitəsilə bu iş yenidən qurulmalıdır. Bu mütləqdir. Qurulmasa, bax, buna oxşar hadisələr, təəssüf ki, mən onu təəssüflə qeyd edirəm, davam edəcək. Yəni, bundan sonra barı bir nəticələr çıxartmağımıza ehtiyac var. Çıxartsaq əgər. Mən planlaşdırıram bugün bir neçə səfər edeyim. Əslində, İçəri şəhərlə bağlı təqribən 9 il qabaq ya 8 il qabaq mən bir həyəcan siqnalı vurdum ki, Şirvanşahlar Sarayının təmirində, iç hissəsinin təmirində ciddi səhvlərə yol verilir. Onda çox qınandım və açıq deyim ki, meydanda tək qaldım. Şəki Xan Sarayının bağlı döşəmənin dəyişdirilməsi məsələsini qaldırdım, yenə qınandım və yenə tək qaldım. Bir çox tarix abidələr, xüsusən də Kürmüş məbədi ilə bağlı. Bilirsiniz ki, Kürmüş məbədi çox ciddi tarixi əhəmiyyət kəsb edən bir yerdir və onun qalıqları, köhnə qalıqları, özəli, yəni tikintinin köhnə qalıqlarının yeri. İstiqaməti tamam başqa bir yerədir. Belə deyək, Altay, yəni yönü sırf Alban kilsəsinin istiqamətindədir. Lakin, bilirsiniz ki, o bölgədə gürcülər olublar və indi də gürcü dillilər də yaşayır. Bizim xristianlıq, yəni xristianlığa münasibətimiz ki, dəyişdi, yəni İslamı qəbul elədikdən sonra ora bir kimsəsiz yerə çevrildi və orada bir gürcü məbədi dikərdilər. Təbii ki, istiqamət dəyişdi. Çünki bilirsiniz ki, pravoslav kilsələrində altarın baxış bucağı, yəni yönü, istiqaməti başqadır. Bu çox ciddi bir məsələdir. Ermənilərlə də bizim Alban kilsəsinin fərqi məsələsində uduzduqları məqam məhz budur. Bu, çox ciddi bir məqamdır və bu məqamda biz çox haqlıyıq, əgər fikrimizi detallı çatdıra bilsək. Tamam, tikdilər. Bir abidədir, bir ziyarət yeridir, normal qəbul eləmək olar. Biz neynədik? 90-cı illərdə, 90-cı illərin səhvləməsi sonunda bu baş verdi. Oranı təmir eləmək, yeniləmək məqsədi ilə atılan addımın mənfi nəticəsi. Abidə süni şəkildə bir az da gürcüləşdirildi. Üzərinə xaç vuruldu və o vaxta qədər o xaç yox idi orada. Gürcü xaçı vuruldu. Üstəlik, bilirsiniz ki, orada xüsusi qablar, Şamdan qabları və s. və s. kilsənin sürdüyünü bilirsiniz. Ora Gürcüstanın gerbləri yerləşdirildi. Tamam, yaxşı, olsun Gürcü məbədi. Amma bu Gürcü məbədi Azərbaycanda yerləşir. Orada Gürcüstanın gerbi niyə olmalıdır? Və mən bu sualı 2009-cu ildə o dövrdə rayonda olan mədəniyyət tarix
məsələlərinə baxan insanlara verdim. Cavabsız qaldı bu sual. Bu məsələni mən qaldırdım. Onda da tək qaldım. Son hadisə sərhədlə bağlı bir daha bizi ayıq-sayıq olmağa. Gürcüstanla bizim münasibətlərimiz çox yaxşı ola bilər, amma bizim tariximizin dəyişdirilməsi, saxtalaşdırılması hesabına yox. Eyni ilə də digər xalqlara aiddir bu söz. Qonşuyuq, qonşu kimi yaşayaq. Bizim tariximizi saxtalaşdırmağa isə imkan verməyək, təpər göstərək. Qax cəmatı çox ciddi bu məsələdə qaxlılar təpər göstərdilər və buna görə mənim çox böyük təşəkkürüm var qaxlılara. Onların mərdliyi, onların mübarizliyi tarixən mübariz olublar və bugün də mübarizəni həqiqətən də yaşadırlar və hesab edirəm ki, qax mənim, həmişə deyirəm ki, qax mənim üçün ikinci bir vətən sayıla bilər, sanki orada doğulmuş kimi özümü hiss edirəm, çünki çox sevirəm qaxı və orada həqiqətən də diqqətli olmağımız vacibdir. Mən qax haqqında film eləmişəm, amma düşünürəm ki, yaxın günlərdə ola bilsin ki, bir xüsusi diqqət üçün, ictimailəşdirmək üçün orayla bağlı yeni bir şeylər hazırlayayım, təqdim edeyim. Sonda, əzizlərim, bir daha sizin hər birinizə təşəkkür edirəm ki, siz reaksiya verdiniz və məsələyə dərhal yanaşdınız. Düşünürəm ki, bu hadisədən bir çoxları nəticə çıxaracaq və bundan sonra oxşar hadisələr baş verəndə əvvəlcədən mətbuat da, vətəndaşlar da məlumatlanacaq ki, dezinformasiyalar yayılmasın, yanlış informasiyalar yayılmasın və təbii ki, əgər problem varsa, müzakirə olunsun, ictimaiyyətin də fikri nəzərə alınsın. Çünki hər bir sahibkar ölkənin ekologiyasını, tarixini, mədəniyyətini qorumağa məcburdur. Mədəniyyətin, tarixin üzərində öz biznesini qurmaq olmaz. Bu mənada siz buna məcbursunuz, əzizlərim, və sizdən istənilən bircə şey var. İctimaiyyətlə sıx işləyin. Uğurlar sizə.